Salam, biologiya müəllimi Leyla İsmailova. Keçmiş zamanlarda uzun sürən gəmi səyahətləri zamanı yanlarında qidalar olsa belə, gəmidə olan insanlar zəifləyir və xəstələnirdilər. Onların diş ətləri qanayır, dişləri tökülür, tənəffüs çətinləşir, yaraları gec sağalır, oynaqları şişir, xəstələr hədsiz dərəcədə zəifləyir və ölürdülər. İllər sonra bu xəstəliyin adı skorbut deyə məlum oldu. Sizcə buna səbəb nə idi? Bugünkü dərsimizin mövzusu vitaminlərdir. Qida məhsullarının tərkibində müxtəlif vitaminlər vardır. Xüsusilə meyvə və tərəvəzlərdə vitaminlər çox olur. Onlar orqanizmdə karbohidrat, yağ və zülalların funksiyalarını yerinə yetirmələrinə kömək edir, orqanizmin müqavimətini artırır, yoluxucu xəstəliklərdən qorunmanı təmin edir, normal böyümə və inkişafında mühüm əhəmiyyət kəsb edir. Həzm kanalında həzm olunmadan birbaşa qana sorulur. Latınca vita həyat deməkdir. Vitamin termini ilk dəfə elmə 1912-ci ildə polyak alimi Funk tərəfindən gətirilmişdir. Təqribən 50-yə qədər vitaminlər məlumdur. Vitaminlərin adları latın hərfləri ilə adlandırılır. Ən əhəmiyyətli vitaminlər A, B, C, D, E, K vitaminləridir. Adətən insan orqanizminin hüceyrələrində vitaminlər əmələ gəlmir. Az bir qrup vitaminlər insan orqanizmi tərəfindən sintez oluna bilər. İstisna olaraq yoğun bağırsaqda bakteriyalar tərəfindən sintez olunan, oradan qana sorulan K vitamini və D, P qrupu vitaminləridir. Vitaminlər iki qrupa bölünür. Suda həll olanlar, yağda həll olanlar. Vitaminlərin bəziləri ilə tanış olaq. A vitamini. Heyvan mənşəli qidalarda olur. Yumurta sarısında, kərə yağında, qaraciyərdə, böyrəkdə, süddə, balıq kürüsündə və s. daha çox miqdardadır. Pomidorda, yer kökündə, ərikdə və s. bitkilərdə A vitamininə çevrilə bilən karotin maddəsinə rast gəlinir. Gözün görməsi üçün əhəmiyyətlidir. Çatışmadıqda orqanizmdə toyuq körlüğü adlanan xəstəlik yaranır. Görmə qabiliyyəti zəifləyir. Dəri quruyur. Boy artımı ləngiyir. Sutqalıq norması 1 mg-dır. B qrupu vitaminləri. Bu vitaminlər orqanizmin böyüməsi və inkişafı üçün faydalıdır. Süd, süd məhsullarında, ətdə, qaraciyərdə, paxlalı və dənli bitkilərdə, çörəkdə, yer kökündə, almada, ispanaqda, kələmdə mövcuddur. Bu, orqanizmin fizioloji proseslərinin düzgün getməsi üçün vacibdir. B1 vitamini çatışmadıqda sinir sisteminin ağır xəstəliyi olan beri-beri xəstəliyi yaranır. Sinir sisteminin fəaliyyəti pozulur, qıc olmalar iflic əmələ gəlir. Karbohidrat mübadiləsinə təsir göstərməklə ürək və əzələlərin işinə təsir göstərir. B2 vitamini bağırsaq divarından dəmir elementinin sorulmasını asanlaşdırır və qan yaranma prosesinə təsir göstərir. B2 vitamininin çatışmaması zamanı gözlər zəif görür, ağızın sirkli qişası zədələnir. Sutqalıq norması 2-3 mg-dır. C vitamini orqanizmin yoluxucu xəstəliklərə qarşı müqavimətini artırır, yorğunluğunu aradan qaldırır, sümüklərin, dişlərin, diş ətlərinin sağlamlığını qoruyur. Bitki mənşəli qidalarda limon, portağal, narıngi, göy soğan, qarağat, pomidor, qarpız və it burnu kimi meyvə və tərəvəzlərdə daha çoxdur. Bu vitaminin orqanizmdə az olması insanda skorbut xəstəliyinin yaranmasına səbəb olur. Dişlərin əti qanayır, ağzın selikli qişası zədələnir, oynaqlarda ağrılar olur, yaralar gec sağalır. Oksidləşmə reduksiya prosesləri pozulduğuna görə infeksiyalara qarşı müqavimət zəifləyir, qanazlığına səbəb olur.
sutkalıq norması 50-100 mg-dır. D vitamini. Günəşin ultrabənövşəyi şüalarının təsiri ilə dəridə əmələ gəlir. Dişlərin və sümüklərin böyüməsini təmin edir. Balıq yağında, qaraciyərdə, yumurta sarısında, kərə yağında var. Kalsium və fosforun qandan sorularaq sümüklərdə toplanmasını təmin edir. Çatışmadıqda uşaqlarda raxit, skeletin düzgün formalaşmaması xəstəliyi yaranır. Sutkalıq norması 0,2, 0,5 mg-dır. E vitamini yaraların sağalmasını təmin edir. Əzələlərin, cinsiyyət vəzilərinin işini tənzimləyir. Yaşıl bitkilərdə, ətdə, kərə yağında, süddə mövcuddur. Sutkalıq norması 10-15 mg-dır. K vitamini qanaxmalar zamanı qanın laxtalanmasına kömək edir. Kələmdə, kahıda, ispanağın yaşıl yarpaqlarında çoxdur. Orqanizmdə vitaminlərin olmaması və ya çatışmaması avitaminoz adlanan xəstəlik əmələ gətirir. Vitaminlər davamsız birləşmələrdir. Qida maddələri qızdırıldıqda onların çoxu dağılır. Buna görə də avitaminozun qarşısını almaq üçün çiğ tərəvəz və meyvə qəbul etmək lazımdır. Aşkar edilmişdir ki, qidanı qaynatdıqda avitamini tez parçalanır. Suda bişmiş yer kökündə avitamini çiğ yer kökündə olduğundan 2 dəfə az olur. Hətta yer kökünü qurutduqda da bu vitaminin miqdarı xeyli azalır. Suda bişmiş ət B qrupu vitaminlərinin 15-60%-ni, bitki mənşəli qida məhsulları isə təqribən 20%-ni, 5-də 1 hissəsini itirir. C vitamini də qızdırılma şəraitində və havanın təsirindən asan parçalanır. Buna görə də tərəvəzi bişirməzdən əvvəl təmizləmək, doğramaq, dərhal qaynar suya salmaq və ağzı qapalı qabda azca qaynatmaq daha faydalıdır. Tərəvəz qatılmış yeməkləri bişirən kimi yemək lazımdır. Beləliklə, vitaminlər orqanizmin müqavimətini artıraraq xəstəliklərdən qoruyur. Əsas vitamin mənbəyi bitki mənşəli qidalardır. İsti, soyuq və oksigensiz mühitdə vitaminlər parçalanır. Qurutma, qaynatma, konservləşdirmə, bişirmə zamanı qidanın tərkibində vitaminlər parçalanır. Bu səbəbdən meyvə və tərəvəzlər təzə və bişirilməmiş yeyilməlidir. Vitamin çatışmazlığı orqanizmdə müxtəlif xəstəliklərin yaranmasına səbəb olur. A, D, K vitaminləri qaraciyərdə depolaşır. Beləliklə, bugünkü dərsimiz sona çatdı. Sağ olun, gələn dərslərimizdə görüşənədək. Thank you.